ve değerli tamaşaçılar, bugün benim Facebook verişimin artık 4. buraxılışıdır ve bugün benim konağım Azerbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının çok istedadlı aktörü. Mən deyirdim ki, kino aktörü ve onun kinoda şansı getirmiş bir aktör ve heç vaxt, bu barədə sonra danışarız, Rasim Cəfərovdur. Rasim, hoş gelmişsiniz. Mən bilirəm ki, siz bu günlərdə Kan Festivalında iştirak edirdiniz. Ümumiyyətlə, Kan Festivalı haqqında yox, Fransa təsiratı haqqında kısa məlumat verərdiniz. Fransa, ümumiyyətlə, təsiratlar çox yaxşıdır. Yəni, çox pozitivdir. Kan şəhərimiz çox gözəl şəhərdir, dəniz qırağındadır. Düzü biraz Bakı oxşuyur, azmaz ama. Yaşılı daha çoxdur, havası çox gözəldir. İnsanlar da çox pozitivdir. Mən deyirəm, bizlər negativdir, ama... Gecələri necədir Fransanın? Avropalılar demək olar ki, gecələr yatmırlar. Gecənin bütün saatında çıxırsan küçəyə, yəni... Gündüzlər amma şəhər boşdur. Yox, gündüzdə. Gecə gündüz... Onda elə biz qınıyırız öz targovumuzu, bizim də targovumuz gecə gündüz insanlarla doludur. Yəni bu normal bir hansıdır. O Eiffel Gülləsinə qalxdınız yoxsa? Yox, mən Parisdə olmadım. Mən Nice, Kan şəhərində. Fransanın demin Kan şəhərində. Çox gözəl. Bəs Kan şəhərindəki o qırmızı daroşkanı öz gözünüzlə gördünüz də, orada bir şəkil çəkdiniz, yoxsa yox. Bəs nə üçün onları Facebooka bıraxmadınız, yəni biz görmədik? Facebookda dostlar yayınlayırlar. Mən orada gördüm sizin şəkilinizi, o xanım aktrisa ilə. Zülfiye, Zülfiye ilə orada nəsə sok götürdü, nə belə güya. O ateliyyədir, xarici. Xarici bir aktör kimi əyilmişdi, pozalarım da artıq onu oxşayırdı. Ümumiyyətlə, mən bilirəm ki, sən ilk dədə həmişə mənim yanımda ki, sən demişdin ki, mən Azərbaycana Oscar'ı gətirən ilk aktör olacaq. Və siz artıq Oscar'a yaxınlaşırsınız. Yəni, doğrudan mı Rasim Cəfərov Azərbaycana Oscar'ı gətirəcəkmi? Mən onu tələbə vaxtı demişdim, qanmırdım, bilmirdim. Amma indi başa düşürəm ki, Oscar'ı almaq üçün gəlirsən, sırf Amerika istehsalı olan filmlər çəkiləsən. Yəni, aktor kimi Oscar almaq üçün. Yəni, bir var film olaraq Oscar alır, bir var aktor olaraq mən Oscar almaq üçün, mən gəlir sırf Amerika istehsalı olan filmlər çəkiləsən. Sir deyilsə, yəni, deyə bilərsinizmi ki, orada hansısa bir rejissorlarla əlaqələr qurdunuzmu? Yəni, projeləriniz varmı, layihələriniz varmı? Yoxsa alınmadı, dil bariyeri var idi? Həm dil bariyeri var, yəni çox belə ünsiyyət yaratmaq olmur. Həm də ki, proje zədə olmadı, amma belə xoş görüşlər oldu, rejissorlarla, kritiklərlə. Bakıda bu yaxınlarda mən düzdə onda burada yox idim, şəkildə Rastol Səfərindəyim. Bildiyim ki, sizin Bakıda Master Class adlı bir tədbiriniz olub və siz... Mən prosto sadəcə çatırdım Bakıya. O yeri tanımadım ki, bilim gəlim ora baxım. Amma orada olan mənim bir neçə dostum bəlidirlər ki, çox gözəl keçib tədbir və siz özünüz də, sizin o yazılarınızı oxudum, hiss olundu ki, özünüz də, özünüzü bir daha böyük hiss edəmişsiniz. Yəni, adətən biz elə bilirik ki, bizdən müəllim olmaz, biz nə danışacaq auditoriya. Yəni, sizin o yazınızdan və oradakı uşaqlar dedi ki, yəni biz gözləmirdik, Rasim çox gözəl çıxışlar elədi. O master class deyəndə, mən deyəndə onu, birinci biraz bir tər gəldim mənə ki, mən axı... Amma əslində sən artıq master class deyə bilərsən də, yəni biz neçə yaşla çatmalıyıq ki? Yox, yaş söhbəti deyil. Yaş nə? Bir sənə deyil, bir var misal, sən yaxşı aktorsan, amma pedagog olmaya bilərsən. Bilərsən. Yəni pedagogluq qabiliyyəti xüsusi qabiliyyət. Ola bilər, sən çox super pedagogsan, amma bir çox bir aktor olmaya bilərsən. İndi mənə deyirlər, görə sən yaxşı aktorsan, yəni mən görə yaxşı aktoram, amma pedagogluq qabiliyyəti mən özümdə bilmədim, var yoxsun. Və mən ilk dəfə ora cəmatın qabağına çıxanda mən ilk öncə özümü sığurtaladım ki, yəni mən heç nə öyrətməyəcəm, mən yeni heç nə deməyəcəm, mən pedagog deyəcəm. Orada öyrətməliydin nəsə? Master classla, yəni öz... Sual-cavab deyil. Sual-cavab deyil, sən öz... Təcrübəni bölüşürsən, bildiklərini bölüşürsən, nə idi? Kifayət qədər təcrübən vardı sənin, ümumiyyətlə, filmdə? Var, amma onun bölüşmək qabiliyyəti çətindir. Mən sonra da yazdım ki, mən özüm də çox şey öyrəndim ki, yəni bu asan şey deyil də, deyim sözlə, dasentimadistimus, öyrədərək öyrənirəm. Mən orada öyrənərək öyrəndim ki, deməli, hələ öyrənmək olar. Mən sənə bir söz deyim, rahatsız məsəl üçün, sənin bu Pəricalı tamaşasında rolün ki var, sən o əvəz edirlər başqaları, hətta məsəl üçün, kənar adamlar gəlirlər o tamaşaya baxıblar, o dəqiqə səni qeyd edir. Deyirlər ki, o aktör kimdir? Yəni, sən adicə o roldan da seçirsən və deyirlər, bu yaxınlarda siz Linneyin
trilogiyasında da çok güzel oynamışsın. Ben bakabilmemişim. Çok tersi bakabilmemişim. Ben sizin Akıllıca Tapaşağımız diye senin Ecel adına bakmıştım. Ecel adı yok. Yoksa hansıydı o bilmem. Yani görme. Aa, nesi meşede kebap pişirirdin. Ne tamaşasıydı? Pelengi. Pelengi. Onu da görmüşüm ama onu görmemişim. Rasim, umumiyyətlə benim verilişim bilirsən ki Facebook'da ve bu verilişi ben ne için açmışam? Burada mənə heç kəs demir ki, sən lazım değilsən, lazım değilsən, yani səni değişə bilərik. Yani özüm tam sərbəst rahatam ve inan ki bu verilişi hamısı baxır. Çünkü onsuz da bizim televizyamızın hamısına baxmırlar ki. Dün elə mən bir toydaydım, mənə insanlar kaçır üstümə ki, bizi de o verilişe dəvət edir. Necə baxır? Yani adamlar baxır, bu mənə çok rahat ve çok rahat olmuşam. Bəs sən özü harada rahat hissedirsən, teatrda yoksa kinoda? Sözünüzü mən həmişə deyirəm, mən deyirəm ki, kinonu mən çok sevirəm. Amma teatrsız da qala bilmirəm. Amma bir şey deyim ki, mən çəkiliş meydançasında özümü çok rahat hissedirəm. Teatrda da rahatam. Amma kamera qabağında mən daha bilə yaşayıram. Yani kamera sənə daha doğmadı. Hə, mən özüm çok belə rahat hissedirəm. Ama kamera teatrında işləsəydim belə olmazdı. Yani o da kamera sözüyle bağlıdır. Yoksa necə? Yok. Ümumiyyətlə, yaxından sən oynamağı daha sevdim. Yaxın, çünkü Lineum trilogiyasında görsən, yaxından oynamışsan. Yani orada da sərbəstliyin vardı. Yoksa necə? Yani orada necə olub ki, sən, orada sən seçilmirsən. Artıdan sən böyük sahnelerde biraz seçilmirsən. Pərcadan başqa da, yani deyim sənə. Mən əvvəl Pantayma teatrında yazdığımızda gəlmiştim. Haa, bəli, bəli. Pantayma teatrından sonra Gənc Tamaşaçılar teatrına keçəndə, mən uzun müddət daşı Necat Kəzminovun tamaşalarında Necat hirslənirdim. Mən özümdə bilərəkdən onu tərbiyə elədim. Mən artıq belə-belə oynamağa yox, kiçik oynamağa başladım. Özümü kinoya hazırlayırdım. Kinoya. O yani bilərəkdən edirdim. Rasim, mən bilərəm ki, sənədir ki, mən işlə bilmirəm. Biraz şişir, biraz şişir. Mən onu eləmirdim. Mən o bilərəkdən yığırdım ki, özümü kino aktör kimi yetiştirmişsin. Yaxşı da, yani baxın, niyetin ara, mənzilin ara. Sən məsəl üçün həmişə filmlərdə, Cannes Festivalı istəmirsən, Oscar istəmirsən və buna gedirsən. Ne üçün bunu deyirəm? Mənim də niyetim həmişə olub ki, solo konsertlər verim və gedirsən ona çıxır. Yani niyetin ara, mənzilin aradır. Mən sənə uğurlar arzulayıram və sən son söz olaraq tamaşaçılara nə demək istərdin? Ümumiyyətlə, verilişimizə nə demək istərdin? Və çox sağ ol ki, razılıq verdin bu verilişə belə ekspromtez. Geldi ve bugün bakarsan hemen verişe. İnşallah akşam bakarsan. Akşam eve giderken bakabileceğiz. Verişe dediğim uğurlar. Sağ olasın da hakikaten tam sen mi diyelim ki. Yani bu cür özüm... Bu aslında Elnur Kerimoğlu fikri. Biz bunu YouTube portalında iyileştirmeyi istedik. Ama şimdi Elnur Kerimoğlu biraz çekilir kenara. Çünkü o devlet televizyonlarına çıkır. Ben burada kaldım. Yo, ama çok yakışır fikirdir. Çok yakışır diyordu. Yani ela uğurlar devamlı olsun. Daim yani bu veriş inşallah. Çok sağ ol. Ben bir daha seni tebrik ederim ve sana uğurlar arzu. Çok sağ ol. Öpürüm. Uğurlar. Bas.